Təzəlik tarladan başlayır. Bəzi dadlar var. Sadəcə dad deyil, hissdir. Hər bir çiyələk xüsusi diqqətlə seçilir. Biz bu çiyələkləri hər səhər gün yeni doğmağa başlayanda yığırıq. Çünki bilirik ki, bu məhsullar süfrələrə ən təzə halda çatdırılmalıdır. Bizim üçün əsas olan keyfiyyətdir. Sadəcə görünüş deyil, bu təbiətin öz dadıdır. Və yol başlayır. Tarladan sizə doğru. Biz müştərilərimiz üçün ən təcrübəli və ən güvənilən fermerləri araşdırırıq. Məhsulun yetişdirilməsindən daşınmasına qədər hər bir mərhələyə diqqətlə yanaşırıq. Məqsədimiz müştərilərimizin süfrəsinə sadəcə məhsul yox, etibar və təravət çatdırmaqdır. Və biz inanırıq ki, keyfiyyət seçimdən başlayır. Meyvə tərəvəz isə bizim işimizdir. Tam Star. Meyvə və tərəvəz bizim işimiz.